Hər vaxtınız xeyir olsun YouTube kanalı izləyicilərim. Bugün mən sizə Sabunçu rayonu Savalan qəsəbəsində, Savalanda Humay Marketə yaxın modern üslubunda inşa edilmiş 3 sotun içərisində şəxsi özünə tikilmiş həyət evimiz satışdadır. Rahatlıqla həyətinə 3-4 dənə maşın girər. Güllü, çiçəkli, super təmirli həyət evimiz satılır. Qalan ev deyil. Şəxsi özünə inşa edilmiş evdə tikinti zamanı keyfiyyətli materiallardan istifadə olunub. Qiymət 128 min manat. Sənət evində torpağında kupçasıdır. Keçək evin içərisini sizə təqdim edim. 150 kvadrat metrdən ibarətdir. Maşallah ev tam. İstilik sistemi burada istip oldu, toplup oldu. Bütün her yer istip oldu. Ne güzel, elə yaxşı. İndiki kombilər evi qızdırmır onsuz da. İstip olmağı çox yaxşı bir şeydir. Və keçirik evin yataq otağıdır. Yataq otağından terasa çıxışı var. Maşallah, bu koridor məni day dəlilədi. Yekə ev axtaranlar, mən bir müştərim var idi, bilmirəm bu videoya baxacaq, baxmayacaq. Müştərim axtarırdınız siz böyük ev Nuray xanım, bax gəlin həmin evdir, bax, həmin ev satışdadır. Axtardığınız bu gözəl ev satışdadır. Videoya baxırsınızsa, baxacaqsınızsa gəlin baxın bu evə. Bir yataq otağı maşallah. Evin qonaq otağıdır. Qonaq otağında da nişan etmək olar qəşəng. 150 kvadratlıq evdir. Qiymət 128 min manat. 128 min manatı çox qəşəng münasib qiymətə yəni qoyublar. Sanitar qovşağı ayrı-ayrılıqdadır, istip oldu. Hazır işlək vəziyyətdədir. Sağda bir yataq otağı yerləşir. Bayaq otaq göstərdim orada. İkinci yataq otağıdır. 4 otaqdan ibarətdir bura. İkinci yataq otağı və üçüncü yataq otağı. Burada ən maraqlısı nədir? Mətbəx hissəsi. Xanımların sevdiyi məkan. Maşallah, nə gözəldir. Zal boyda mətbəxi var. İstipol, terasa da çıxışı var. Qapıları Avropa qapılarıdır. Sənət, evində torpağında kupçası var. Təcili satılır. Qiymət 128 min manat. Real alıcıya endirim olacaq səhifəmdən gələn alıcıya.